hayat ömür bir deryadır, derinden derin. Bu dünyanın sevinç yeri, çövrek yeri var. Büründüm ömrümün quramasına, ömrümü yaşadım qismətim qədər. Özgə əyalına, yad qapısına, baxdım öz namusum, ismətim qədər. Bu misraları hələ 22 yaşında olarkən demişdi Ramiz Əzizbəyli. İstər teatr, istər kino, istərsə də rejissorluq, müəllimlik, şairlik fərqi yoxdur. O sadalanan bu sahələrin hamısında özünü təsdiq etməyi bacarıb. Ömrünün yarım əsrə yaxın bir dövrünü Azərbaycan mədəniyyətinin inkişafına həsr edən sənətkar 9 yaşından səhnədə olub. Onun uşaqlığı, yeniyetməliyi, gənclik illərindən ta bugünə qədər insanların gözü qarşısında keçib və bu keyfiyyətlərinə görə də sevilib. Azərbaycan radiosunda Gəl Səhərin verilişində də çalışıb. İndi Ramiz Əzizbəylidən bizə əmanət, yaratdığı əsərləri Cizma Qaralarım adlı kitabı və Qarabağ müharibəsi mövzusunda ən uğurlu ekran əsərlərindən biri olan Yalan filmidir. Pirverdinin Xoruzu qısa metrajlı bədii filmi ilə milli kinomuzun qapısını döyən Ramiz Əzizbəyli bəxt üzüyü ilə Azərbaycan kinosunun həmişə yaşar filmlərindən birinə imza atıb. Sözü gedən tam metrajlı bədii film Daşkənddə keçirilən Asiya və Latın Amerikası ölkələrinin kino festivalında xüsusi diploma layiq görülüb. O həm kinoda, həm televiziyada, həm radioda, həm dublajda, hansı sahədə olur olsun Ramiz Əzizbəyli öz imzasını qoyub getdi. Bəxt üzüyündə o rejissordu, mən aktor kimi, amma bir səhnə o da aktor kimi də özünü göstərdi. Çəkildiyi balaca film epizod vardı ki, orada o arağın sınma məsələsi, o elə xalqın dilindədir o epizod. Azərbaycan kinosunda maraqlı obrazlar, maraqlı filmlər yaratmış böyük sənətkarlarımızdan birini də bugün itirdik. Əlbəttə, insanlar mənlə köçsə də onların yaratdıqları, xüsusən yaradıcı insanların yaratdıqları filmlər, xüsusən Ramiz müəllimin yaratdığı film və obrazlar Azərbaycan tamaşaçısının yaddaşlarında hələ uzun müddət qalacaq. Ötən gün 73 yaşında dünyasını dəyişən xalq artisti Ramiz Əzizbəyli son mənzilə yola salınıb. Mərhum Bakının Qurd Qapısı qəbristanlığında torpağa tapşırılıb. Vida mərasimində sənət dostu İlxan Qasımov Ramiz Əzizbəylini etibarlı, sadiq dost, istedadlı insan kimi səciyyələndirib. Xalq sevən, həyat sevər bir insanıdır. Dövlət adamıydı, xalq adamıydı. Çox az olur, hər iki tərəfin adamıydı. Məclis adamıydı. Xeyr şəray, şərdə də yeri vardı. Mollalardan dostları vardı, din xadimlər. Ramiz bütövlükdə bütöv bir insanı. Yerin cənnət, ay Ramiz. Yerin cənnət. Bu dünya malında gözüm qalmadı. Şeytan ürəyimə yol salanmadı. Bismillah önündə yandı, əridi. Dünya ahirətin əkin yeridir. Allah Ramiz müəllimin ahirətin gözəlləsin. Məkanın cənnət eləsin. Allah rəhmət eləsin. O, həm də təsnif və muğamlarımızı istər filmlərdə, istərsə də həyatda ustalıqla ifa etməyə bacarıb. Azərbaycan kino sənətinin inkişafındakı xidmətlərinə görə xalq artisti Fəxri adına layiq görülüb və şöhrət ordeni ilə təltif olunub. Bir çox filmləri və rolları ilə tamaşaçıların məhəbbətini qazanan sənətkarın ruhuna ehtiramla Ruslan Həsənov, Emin Qaraşlı, Xəbərlər.